Salam, xoş gördük əziz tamaşaçılar. İTV Xəbər efirdədir. Studiyada Leyla Abdullayeva da əvvəlcə anonslara nəzər salaq. Bakıdan Qarabağda yaşayan ermənilər üçün ərzaq dolu yük avtomobilləri yola salındı. Hərbçilərimiz yaralı erməniyə yardım etdi. Təfərrüatlar İTV Xəbərdə. Ermənistanda etirazlar zamanı Robert Köçəryanın oğlu saxlanıldı. Salyanda ağır qəza, mikroavtobusun kollektoru aşması nəticəsində bir nəfər həyatını itirdi. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev Dünya Bankının Cənubi Qafqaz üzrə regional direktoru xanım Roland Price-ı qəbul edib, dövlət başçısı Dünya Bankının Azərbaycan iqtisadiyyatının modernləşdirilməsinə və şaxələndirilməsinə verdiyi dəstəyə görə minnətdarlığını bildirib. Prezident İlham Əliyev gələcək konkret istiqamətlərin və layihələrin müəyyənləşdirilməsinin önəmini vurğulayıb. Görüşdə Dünya Bankının Azərbaycanda mövcud fəaliyyət istiqamətləri, ölkəmizin qarşısında duran və Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərə uyğun olan yeni istiqamətlər və layihələr barədə müzakirələr aparılıb. Fövqəladə Hallar Nazirliyi tərəfindən Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin ehtiyaclarının təmin olunması üçün humanitar məqsədlə ərzaq yükünün göndərilməsinin qərarı alınıb. Bakıdan göndərilən 4 yük avtomobili Ağdam-Xankəndi yolu ilə yola salınıb. Daha ətraflı məlumatı bölgəyə ezam olunmuş əməkdaşımız Süleyman Həmidov çatdırır. Hazırda Xankəndiyə göndərilən tırların birinin arxasındayıq və burada ora göndərilən ərzaqların bir karopkası açılıb. Operatorumdan xahiş eləyəcəm, yaxından göstərsin buradakı ərzaqları. Çaydır, yağdır, biz burada müxtəlif un məlumatları, şirniyyatlar görürük. Gördüyünüz kimi müxtəlif un məlumatları, yağlar, çaylar, şirniyyatlar göndərilir. Mən xahiş eləyəcəm operatorumdan biraz yaxından göstərsin. Görürsünüz burada düyü var, bulğur var və digər un və un məmulatları var. Ümumilikdə Xankəndiyə göndərilən, Qarabağda yaşayan Azərbaycanın erməni sakinlərinə göndərilən ərzaq yükünün həcmi 40 tondur. Arxamda gördüyünüz bu yüklər hazırda Bakı-Ağdam yolu ilə, ondan sonra Ağdam-Xankəndi yolu ilə Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərinə göndərilir. Mən operatorumdan indi xahiş eləyəcəm, maşınları yaxından çəksin. Bilirsiniz ki, dünən sentyabrın 21-i Yevlax şəhərində Azərbaycanın mərkəzi hakimiyyət nümayəndələri və Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərinin nümayəndələr arasında görüş keçirilib. Görüş müsbət abhavada keçirilib və bu görüşdə Qarabağ ermənilərinin nümayəndələri bildiriblər ki, onların hazırda xüsusilə yanacağa, həmçinin humanitar yardım çərçivəsində ərzağa ehtiyacı var və gördüyünüz kimi artıq bugün səhər saat 8:30-da bu yüklər Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərinə çatdırılır. Mən indi operatorumdan xahiş eləyəcəm, yükləri göstərsin. Necə bu yüklər Bakı, Bərdə, Ağdam magistral yolu ilə Xankəndiyə doğru hərəkət edirlər. Qarabağ bölgəsində yaşayan erməni sakinlərə göndərilən yüklər davamlı olacaq. Bu barədə məlumatı Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin rəisi Mirəli Feyziyev verib. Hər birinin tutumu 20 ton olmaqla 2 yük maşını və çörəklə dolu 2 maşın Ağdamdan keçməklə hərəkətə başlayıbdır. Fəaliyyətə başlamış Ağdam-Xankəndi yolu ilə avtomobillər hərəkət edərək ünvana çatacaq və orada aparılan ərzaqlar adət üzrə əhaliyə paylanacaqdır.
Azərbaycan hərbçiləri əlindən zədə alan Qarabağda yaşayan erməni sakinə tibbi yardım göstərir, onu qida ilə təmin edirlər. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Həmin şəxs özü bizim hərbçilərə yaxınlaşıb, problemini bildirib və dərhal da ona yardım göstərilib. Bugün Şuşa rayonunun Xəlfəli kəndi ərazisində minalardan təmizlənməmiş ərazidə mina partlayışı baş verib. Daxili İşlər Nazirliyi və Mina Təmizləmə Agentliyinin birgə məlumatına görə ərazidə yol salınması fəaliyyəti ilə məşğul olan 1965-ci il təvəllüdlü mülki şəxs idarə etdiyi traktorla minaya düşüb. Hadisə nəticəsində traktorçu yüngül xəsarət alıb, həyati təhlükəsinin olmadığı bildirilir. Qeyd edilir ki, mülki təyinatlı sahələrin minalanması Ermənistanın dinç əhaliyə qarşı Məkirli niyyətinin göstəricisi insanlığa qarşı törədilmiş terrorun daha bir təzahürüdür. Qarabağda lokal antiterror tədbiri zamanı şəhid xəbəri çıxmış xüsusi təyinatlı qoşunların 28 yaşlı zabiti Rəsul Ağayev 3 gün sonra ayağından yaralı halda bataqlıq ərazidən tapılıb. Yaralı hərbçimizin tapılma anının görüntülərini şərhsiz təqdim edirik. Ya Allah, bağlayın. Kardeşim, bir əlində səyyən Azərbaycandır. Nə qardaş? İkid. İkid, oğul. Abi, o şuatın cibində. Vaxtilə separatçılar tərəfindən talan edilən Azərbaycanın Qızılbulaq yatağı lokal antiterror tədbirləri çərçivəsində qeyri-qanuni erməni silahlı dəstələrindən təmizlənib, bunu əks etdirən görüntülər sosial şəbəkələrdə yayılıb. Telegram kanallarında yayılan digər görüntüyə görə Azərbaycan ordusunun əskərləri 1976-cı ildə Tərtər çay üzərində yaradılan Sərsəng su anbarının ərazisinə də daxil olub. Kəlbəcər rayonunun Qozlu Körpü yaşayış məntəqəsini lokal antiterror tədbirləri sayəsində qeyri-qanuni silahlı dəstələrdən təmizləyən Azərbaycan əskərləri burada qanunsuz silah-sursat anbarı aşkar edib. Anbarda raket, artilleriya mərmiləri, minalar və müxtəlif çaplı döyüş sursatları saxlanılıb. Azərbaycan ordusunun keçirdiyi lokal antiterror tədbirlərindən sonra Ermənistan qoşunları Seyslan və Yarımçı istiqamətindəki mövqələrini silahsız tərk edir. Həmin görüntüləri şərhsiz təqdim edirik. BMT Təhlükəsizlik Şurasında Qarabağla bağlı iclas keçirilib. İclasa sədrliyi edən BMT Başkatibinin sülh məramlı əməliyyatlar üzrə köməkçisi Miroslav Yançı antiterror tədbirlərinin Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatlarının qarşısının alınması məqsədi ilə izah edildiyini bildirib. O qeyd edib ki, Qarabağın erməni sakinlərinin nümayəndələri ilə görüş Ermənistan və Azərbaycanın münasibətlərinin normallaşmasına töhfə verəcək yeganə davamlı yoldur. Müzakirələr zamanı iclasın təşəbbüs Fransa, Almanya, Malta və bəzi fransız dilli Afrika ölkələrinin nümayəndələri məsələnin real mahiyyətindən uzaq, əsassız fikirlər səsləndiriblər. Birləşmiş Ərəb Əmirlikləri, Çin və Rusiya neytral mövqədən çıxış etsə də, Türkiyə hər zaman olduğu kimi Azərbaycanın haqlı mövqeyini dəstəkləyib. Daha sonra Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan və Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov çıxış ediblər. Azərbaycanlı nazir rəsmi Bakının həyata keçirdiyi antiterror tədbirlərinin əsl mahiyyətini açıqlayıb. Ərazisində qanunsuz erməni silahlı birləşmələrinin tərk silah etmək ilə bağlı hüquqları ilə tam uyğun olan Sadəcə 24 saat ərzində qanunsuz birliklərin 90-dan artıq postu ələ keçirmiş, 20 döyüş maşını, 40 artilleriya qurğusu, 30 mina atan, 6 elektromagnetik döyüş sistemləri və 2 hava hücumundan müdafiə sistemini zədələşdirmişdir. Bu, Ermənistanın ağır hərbi vasitələrin həkilləridir.
Tamamilə aydındır ki, bu hücum texnikası Azərbaycan arasında sülh pərver məqsədləri üçün yerləşdirilməmişdir. Heç bir suveren dövlət öz ərazisində belə qanunsuz hərbi mövcudluğu qəbul edə bilməz. Azərbaycan da bunu edə bilməz. Azərbaycan özünün bütün sakinlərin sağlamlığı və təhlükəsizliyini qorumaq məqsədi ilə beynəlxalq hüquq və öz konstitusiyasından irəli gələn hüquqlarına tamamilə uyğun hərəkət etmişdir. Beləliklə, Ermənistanın Azərbaycan suveren ərazisində qüvvədən qanunsuz istifadə etməklə yeni status-quo yaratmaq və təmas xətti məntiqinə əsaslanaraq boz zonanı saxlamaqla bağlı sistematik cəhdlərə dəf edilmişdir. İrəvanda aksiyalar səngimək bilmir. Etirazçılar Başnazir Nikol Paşinyanın istifasını tələb edirlər. Şəhər mərkəzində bir sıra küçə və prospektlər bağlanıb, nəqliyyatın hərəkəti dayandırılıb. Aksiya keçirilən ərazilərə çox sayda polis cəlb olunub, hökumət binasının qarşısında isə canlı sədd qurulub. Təkcə bugünkü aksiya zamanı 26 etirazçı polis bölməsinə aparılıb. Saxlanılanlar arasında ölkənin ikinci prezidenti Robert Köçəryanın oğlu Levon Köçəryan da var. Ümumilikdə aksiyalarda 84 nəfərin saxlanıldığı bildirilir. Ermənistanın başnaziri Nikol Paşinyan hökumətin iclasında Azərbaycanın Qarabağ iqtisadi rayonunda erməni əhali ilə bağlı vəziyyətin dinamik olduğunu və müsbət dəyişikliklərin göründüyünü bildirərək sakinlərin öz evlərinə qayıtma ehtimalı haqqında danışıb. Başnazir həmçinin hazırda bəzi qüvvələrin ölkəsinə qarşı hibrid müharibəyə başladığını da dilə gətirib. Erməni Telegram kanallarında Rusiyanın Ermənistana qarşı hibrid müharibə aparması barədə xəbərlər yayılmaqdadır. Xəbərlərdə bildirilir ki, hazırda Ermənistanın Azərbaycanla sərhəd yaşayış məntəqələrinin sakinlərinə Rusiya nömrələrindən zənglər edilərək və mesajlar göndərilərək güya müharibə başlayacağı təhlükəsi ilə əlaqədar ərazilərdən köçmək tələb olunur. Güya Ermənistan pasportlu azərbaycanlılar Ermənistan ərazisinə sızaraq əhali arasında təşviş doğuracaq hərəkətlər edirlər. Maraqlıdır ki, həmişə hər şeydə Azərbaycanı günahlandırır. Adətkar olan erməni informasiya resursları bu dəfə rəsmi Moskvanı Ermənistana qarşı hibrid müharibədə ittiham edir. Başnazir Paşinyan iqtidarına yaxın kanallar əhalini təşvişə düşməməyə çağırıb. Salyanda mikroavtobus kollektoru aşıb, bir nəfər ölüb. Hadisə rayonun Parça Xələç kəndi ərazisində qeydə alınıb. Hərəkətdə olan mikroavtobus idarə etmədən çıxıb və yolun yaxınlığındakı kollektora düşüb. Qəza nəticəsində mikroavtobus olan sərnişin Dəyanə Eyyubova hadisə yerində ölüb. Əraziyə cəlb olunan qaldırıcı kran vasitəsilə mikroavtobus kollektordan çıxarılıb, meyit müayinə olunmaq üçün ekspertizaya göndərilib. Yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş ƏDV-nin bir hissəsi artıq virtual ƏDV geri al hesabına köçürüləcək. Bank məlumatlarının daxil edilməsinə zərurət yaranmayacaq. Bu barədə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətindən məlumat verilib. Xatırladaq ki, bu günə qədər 4761 müraciət üzrə 17,2 milyon manata yaxın vəsait vətəndaşlara geri qaytarılıb. Ödənilmiş ƏDV-nin bir hissəsinin qaytarılması zamanı bank rekvizitləri yanlış olduğundan və ya hesab başqa şəxsə aid olduğundan ƏDV məbləğinin bir hissəsinin göstərilən hesaba köçürülməsi zamanı problemlər yaranır. Bu da əlavə inzibati yük və vətəndaş məmnunluğunun azalmasına səbəb olur. Bu çətinliklərin həlli məqsədi ilə müvafiq dəyişikliklər edilmiş, belə ki, vergi orqanı tərəfindən vəsaitlərin köçürülməsi barədə müvəkkil banka sorğu daxil olduqda, vəsaitlər şəxsin müvəkkil bankda olan virtual ƏDV geri al hesabına köçürüləcəkdir. Bu qədər əziz tamaşaçılar, İTV Xəbərin növbəti buraxılışlarında diqqətdən qaçırmayın. Görüşmək ümidi ilə hələlik.